Prezident İlham Əliyevin bu gün təltiv etdiyi kütləvi informasiya vasitələrinin nümayəndələri arasında Könül Arif də yer aldı. Bigaz xəbər verir ki, Könlün qardaşı, müğənnisi, bəstəkar Murad Arif Instagram hesabında bacısını təbrik edib. O Könlün fotosunu paylaşaraq Tərəqqi medalının mübarək bacı, əsl jurnalistka dokumentalistika araştırma ve keyfiyet adamı olarak hak etmişsen sözlerini yazıp.